İran xüsusi xidmət orqanının nəzarəti altında yaradılmış qanunsuz silahlı birləşmə ifşa edilib. Bu barədə Dövlət Təhlükəsizlik Xidmətindən bildirilib. Xidmət orqanları tərəfindən Azərbaycan Respublikası vətəndaşlarının gizli şəkildə ölkə hüdudlarından kənarda hərbi təlimlərə cəlb olunması, onların maliyyələşdirilməsi və fəaliyyətlərinin istiqamətləndirilməsi, Azərbaycan Respublikasının dövlət təhlükəsizliyi maraqlarına zidd olaraq istifadə edilməsi məqsədi ilə şantaj və digər zorakı üsullarla təsir dairəsində saxlanılması halları ilə bağlı Dövlət Təhlükəsizliyi Xidmətində kompleks araşdırma tədbirləri həyata keçirilir. Əməliyyat istintaq tədbirləri ilə müəyyən edilmişdir ki, İran xüsusi xidmət orqanının nəzarəti altında radikal ekstremist dini ideyaların aşılanması yolu ilə Azərbaycan Respublikası vətəndaşlarından ibarət gizli yaradılmış qanunsuz silahlı birləşməyə rəhbərlik, analoji cinayət əməllərinə görə 2018-ci ildən barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilərək beynəlxalq axtarışa verilmiş, hazırda İranda gizlənən İbrahim Bəyli Tohid Alimoğlu, Əsədov Rövşən Elçinoğlu, Məmmədov Orxan Kəmranoğlu, Hacıyev Elşad Elçinoğlu və digərlərinə həvalə edilmişdir. Ötən müddət ərzində qanunsuz silahlı birləşmə tərəfindən əsasən əvvəllər müxtəlif cinayətlərə görə məhkumluğu olan, ha belə özlərini Müsəlman Birliyi Hərəkəti adlandırdıqları təşkilatın üzvü hesab edən şəxslərin sırasından seçilmiş Azərbaycan Respublikası vətəndaşları üçüncü ölkələrin ərazisindən keçirilməklə, İranın Tehran şəhərinə, orada mobil telefon və pasportları götürülməklə, əlaqələrinin gizliliyinə və konspirasiya tələblərinə dair təlimatlandırılmaqla, dini ləqəblər verilərək, təqdim olunmuş saxta sənədlərlə hərbi yük təyyarələrində Suriyanın Dəməşq şəhərinə aparılmışlar. Onlar Suriya ərazisində müxtəlif odlu silahlardan istifadə qaydaları və döyüş taktikasının öyrədildiyi hərbi təlimlərə cəlb edilmiş, təlimlərdə iştirak etmiş hər bir şəxsə təqdim olunan qəbzlərə imza etdirməklə müxtəlif məbləğlərdə pul vəsaitləri verilmişdir. Həyata keçirilmiş əməliyyat axtarış tədbirləri zamanı qanunsuz silahlı birləşmələrin hərbi təlimlərində iştirakı müəyyən edilən 19 nəfər Azərbaycan Respublikası vətəndaşı istintaqa cəlb olunmuş, qanunsuz silahlı birləşmə və onun tərəfindən təşkil edilmiş hərbi təlimlər barədə çoxsaylı dəlillər, qeyri-qanuni yollarla Azərbaycana keçirilmiş müasir inkişaf, dünyəvi dövlət ideyalarına qarşı radikal, dini ekstremist münasibəti təbliğ edən, yayılması Azərbaycanda qadağan edilmiş müxtəlif kitablar, video materiallar aşkar edilərək götürülmüşdür. Cinayət işi üzrə əvvəllər məhkum edilmiş Hüseynov İskəndər Hanioğlu, Haqverdiyev Tural Səfəroğlu, Şükürov Eltun Əlioğlu və digərləri Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 12.1, 279.1-ci qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələrdə iştirak etmə maddələri ilə cinayət məsuliyyətinə cəlb edilərək saxlanılmışlar. Və bizi Hələb şəhərinə gətirdi, orada təlimlərə başladıq, Kalaşnikov avtomatlarımız qaydı. Ondan əlavə hər gün dəstərə daxil olurduq, dəstərdən sonra poligonlara atışmağa gedirdik. Özümüzə məxsus olan silahlar Kalaşnikov avtomatları idi. Bundan əlavə RPG, SPD, qumbara atan, yəni bu kimi silahlardan da təlimlərdə istifadə edirdik. Təlimlərimiz, kurslarımız başa çatdıqdan sonra bizə $1000 pul verirdilər. Və yenidən biz eyni qaydədə Suriyadan Dəməşqə, oradan da İrana qaytardım. İki dəfə getdim, birində $500, birində $1000 aldım. Bəli, təlim vaxtı forma giyinirdik, hərbi forma. Bizə həmin təlim yerlərində nəzəri dərslər keçirildi, sonra da poligonda olmuşam. Eyni zamanda hazırda İranda məskunlaşmış Rufullu Axundzadə və digərləri tərəfindən qruplaşma üzvlərinə müxtəlif tapşırıqların verilməsi barədə materiallar da aşkar edilmişdir. Bir dənə mənlə bir dənə əlaqələndir onu və ya iki dənə ona ki, nələri var göndərsin mənə, çəksin göndərsin mənə. Nələri var çəkilsin göndərsin, özü qalsın qırağa, heç özünü göstərməsin. Nə bilir hamısını göndərsin mənə. Timbul Asterənə, polislə əlaqədər, rəqonla, icra başçısına əlaqədər, həkim, baş həkimlə əlaqədər. Nə bilim, nəyi bilir orada, kimlər haqqında, məhkəmə, nə bilir, şeyləsin ancaq özünü göstərməsin. Ki, istəmirəm onu orada, mən elə şeylər deyəcəm ki, ona zərbə vura bilərlər. Gəlmək istəsə, gəlsin mənim yanıma bura. Təklikdə ondan söhbətlə, sizin danışığınızı heç kim işitməsin. Qruplaşma üzvlərini hərbi təlimlərə cəlb edənlərdən biri olan Əsədov Orxan Fərmanoğlu
üçüncü ölkə ərazisində terror aktına cəhd edərkən həbs olunmuşdur. Araşdırmalar zamanı həmçinin qeyd olunan hərbi təlimlərə cəlb edilmiş Məmmədov Fəqan Sədrəddin oğlunun daha sonra İranın Azərbaycandakı səfirliyinə məxsus avtomaşınla Azərbaycana çatdırılan, üzərində dini məzmunlu şüarlar yazılmış köynəklərin Respublikanın bəzi rayonlarında keçirilməsi planlaşdırılan aksiyaların iştirakçılarına paylanmasını təşkil etməsinə əsaslı şübhələr müəyyən edilmişdir. Bizə tapşırmışdılar ki, Azərbaycanda olduğumuz müddətdə heç bir məhkəmə proseslərində və mitinqlərdə şəxsən iştirak eləməyək və hüquq mühafizə orqanlarının nəzər diqqətini cəlb eləməyək. Məlum olmuşdur ki, qeyd olunan xüsusi xidmət orqanının nümayəndələri Ermənistan silahlı birləşmələrinin işğalçı əməllərinə bəraət qazandırmaları ilə əlaqədar, aralarında fikir ayrılığı yaranan Azərbaycan Respublikası vətəndaşlarını sonra da təsir dairəsində saxlamaq üçün onları cəlb edildikləri hərbi təlimlərə dair video kadrlarla və digər üsullarla şantaj etmişlər. Hazırda kompleks əməliyyat istintaq tədbirləri davam edir. Dövlət Təhlükəsizlik Xidməti hər hansı qanunsuz silahlı birləşmələrdə iştiraka cəlb edilən Azərbaycan Respublikası vətəndaşlarına qarşı ən kəskin tədbirlərin görüləcəyini, onların ciddi cinayət məsuliyyəti ilə üzləşəcəklərini vurğulayır, xarici xüsusi xidmət orqanlarının hər hansı formada təsir dairəsinə düşmələri barədə ölkənin təhlükəsizlik orqanına vaxtında məlumat vermələrinin zərurliyinə dair onları xəbərdar edir.